Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə fikrimizin qarşınızdayım. Yəqin ki, artıq ayın 27-sidir, yanvarın 27-si 2021-ci il. Dünənləri Bakıda şəhid valideynlərinin ballarına olan hörmətsizliyi barədə gördünüz ki, hamımız qurt qapısı deyilən yerdə, bataqlıqda öz ballarının, şəhidlərinin ən yüksək zirvəyə ucalan bizim evlatlarımıza karşı hörmətsizliği barəsində onlar çağırışlar edirdilər. Mən bu günləri biraz kəskin danışacağım. Ama mənim danışığım hamısı həqiqətdir. Mənim danışığımda yalan şey olabilməz. İlk öncə mən həmişə mən öyrənmişəm ki, bəli, o videoları siz də görmüşsünüz mən, ama kısa olacaq, bir izləyək, əzləyiklər. Sonra davam eləyək. Deməli, burada yəqin ki, hamınız görmüşsünüz, atanın necə fəryad eləməyə ki, nə qədər dözmək olar. Düz 4 aydır oğlunu dəfn eləyib. Hamı bilir ki, qurt qapısı bataqlıqdır. Mən Yasamalda böyümüşəm mən. Yasamal ərazisi qarış-qarış tanıyıram. Yasamaldan da qurt qapıya düşmək piyada 5-6 dəqiqəliydi. Orada ömür boyu bataqlıq olub. Qabaq qanlı gör var idi, qanlı görün suyu oradadır. Nujeli bizim bu şəhid balalarımızın, qardaşlarımızın aparıb ikinci şəhidlər xiyabanda mı? Və yaxud tutaq ki, orada olub, bəli, ikinci Qarabağ savaşında çoxlu biz şəhid verdik. Yer yox idi. Eldar Əzizov, Bakı Şəhər İcra Hakimiyyəti. Mən deyərdim ki, bəlkə də mənim bu sözümə irad tutacaqlar, mən sonunu gətirib ona bağlayacağım. Bunu İlham Əliyev yerini verməli də öyle deyə. İlham Əliyev Azərbaycanın prezidentidir. Ona da o qatışmalı deyildi, o bir kəlmə deyib ki, şəhidləri yaxşı öz adlarına uyğun yerlərdə dəfn olunsun. Hər rayonun, mən eğer özünün şəhidlərimizə o qədər şəhidlər verdi ki, biz 90-cı ildən bu yana qəbri sandığı var ki, şəhidlər orada dəfn olunurlar. Nujel Eldar Əzizov, Yasamal vətəndaşını Qaradağda aparıb şəhidi dəfn edirsən, o biri vətəndaşı məndən harada dəfn edirsən. Mən elə gəlir buna İlham Əliyev qatışmalı deyil, buna Zakir Əsənov qatışmalı deyil. Mən buradan əzləyəcəm. Nə İlham Əliyevin nə tərəfini dururam, nə Zakir Həsənovın. Bunu Bakı şəhər icra başçısı eləməli idi. Bunu hansı rayona ki şəhid gəlib, o rayonun icra başçısı eləməli idi. Eldar Əzizov, bu Gəncədə də icra başçısı olmuşsan və Sumqayıtda da icra başçısı olmuşsan, indi Bakının icra başçısı. Bazarda öyle satasan. Bir adam ki, öz papağını saxlaya bilmir ha, papağı şoförüyle qoşulub qaçır ha. Sən şəhid qədrinə biləsən. Bəlkə Maksud Mahmudov yalan deyil. Deməli, mən ikinci videonu da göstərəcəm sizə. İkinci video doğrudan da birinci ata necə fəryad edir ki, sinə daşını qaldırır, görür bu qaldığında su var orada. İkinci videonu koyacağım ben izleyiciler. Bəli, mən bu qardaşın dediyi sözdən tam razıyam. Səhv eləmirəmsə, Şuşanı alandan sonra erməni faşizmindən Bakının küçələrində doldular, siqnallar, maşınlar, bizim millət elə öyrənir də yalandan, hay huy, kef eləməyə, haradasız? Düz deyir də, gəlin də həmin şəhid analarının yanına, Qaradağa yığışında, düz deyir də, şəhidlər xabanı Rus bayrağı qaldıran şərəfsiz faşələr, haradasız?
Gəlin də. A bu nətər olur? Kemalettin dədəsi oğlan orada düzdür. Şəhid idi ki, apardı onu qoydu Fəxri xiyabanda dəfn elədiniz. Kim olub onun dədəsi? Kim olub? Və yaxud Kemalettin özü kimdir? Başa düşmədim. Bu şəhidlərdən artıqdılar, aparıb orada qoyurlar. Niyə? Niyə bu şəhidlər üçün şəhidlər xiyabanı yoxdur, hə? Eldar Əzizov. Çünki sən dəyyus şərəfsizin bilirsən. Mən hava ayır edəmərəm ki, bir kişinin ki papağa onun sürücüsü ilə gedir, hə? Sən şəhid nə bilə bilərsən nədir? Mənim dediyim həqiqətdir. Gəncə cəmatı mən nə demək istəyirəm, hamısını gözəl bilir. Abrımız, həyabız olsun. Onlar bizim torpağımızın 30 il o ana düzdür. 30 il əsarətdə olan torpağı ermənilərdən gedib qanı canı bahasına alıblar. İndi bəlkə mən dedim ki, bəli, şəhidlərin dəfin olunması İlham Əliyev deyil. Onluq deyil. Nə də Zakir Həsənovun. Bu onda deyil ki, mən İlham Əliyevə dəstək edirəm. İndi isə deyirəm, İlham Əliyev, səni İlham Əliyev eləyən o şəhidlər oldu. Sən ki, vuruşmamsan, oğlun vuruşmayıb, bazı qızın oğlu vuruşmayıb və yaxud kürəkənlərin vuruşmayıb və yaxud nəvələrin vuruşmayıb. Səni ilham eləyən, səni dünyaya tanıdan o şəhid balaları olub. Xeyr ol, indi onun anaları açırlar başda sinədaşlar, bu qanlığında sudur və yaxud siz bilmirsiniz ki, həmin o qəbirsanlıq, Qaradağ qəbirsanlığı, Volkswagen'dan aşağı köhnə, mən yenə deyirəm, qanlı göl, mən qəşət edirəm, qanlı göl suyu hamısı oradadır, ya bilmirsiniz. Yaxşı tutaq ki, deyirdiniz ki, sizə şikayətlər gəlib çatmır, sizə deyirdiniz ki, bütün ərizələr gəlib çatmır. Arada bu boyda da yox da, bütün kanallar bar-bar bağırır ki, hörmətli prezident, mehriban xanım, kömək eləyin. Əgər bu da sənə çatmırsa, ya, nə var onda oturmuşsan orada? Hə, İlham Əliyev. Mən üçüncü kərəm deyirəm, şəhidlərin dəfn olunması, siz bir dəfə demiş ki, təmtəralı bastırın. Əgər sənin Eldar Əzizovun papağı şoförindən qaçan, əgər buna kömək eləmirsə, bu boyda cəmat bar-bar bağırırsa, İlham Əliyev şəhidlərimizi əgər bastıra bilmirsə, özümüz aparaq, öz abırlı, ləyaqlı, təmtərhalı bastıraq. Bunu da eşitməyəndən sonra da bu cəmat nədir mənim? Onda niyə durub çıxıb şov deyirsən ki, mənə çatmır, çatsa tədbir görəcəm. Gör də tədbirdə. Amma mənə bu söhbət gəlib əgər çatırsa, Ukraynada məni kimi milyonlarla adamları dünya Azərbaycanlara gedir çatırsa, sənə çatmırsa onda nədir? Onda sənin nəyində orada prezident? Hə? Zakir Həsənov, Davuddu nəsən, Nəcməddin Sadıqovla. Yenə deyirəm, dəfn eləmək sənlik dövsən, döyüşçüsən, qabaqda sərkərdə gedəsən, düzdür, xainlə bir yana gedirmirsən, xainlə şərik olan ona da pay çatıb. Bu sənlik dövsən, yaxşı gəlir söz çatır da sənə də. Buna nə deyirsiniz? Hə, ancaq şəhid ailələrin, hansı ki çıxanların qarşısını polislə kəsməklə, hədə qorxu ilə sabahdan başladı onları rayət dillərə, qorad dillərə dartmaq. Bundan başqa nə bacaracaqsınız? İlham Əliyev, necə ki o bizim balalarımız səni ilham eləyib, tanıtdılar öz canları bahasına, öz qanlarını tökdülər, şəhid oldular. Eləcə də şəhid anılarının bugünkü gün o problemləri həll olunmalıdır. Bu günləri həll olunmalıdır. Onlar çıxmalı deyirlər, erməni o yandan baxıb deyir ki, ha, bunlar idi da, gördünüz. Gördünüz ki, sizin ermənilər, indi o ermənilər deyir, biz ermənilərdən qəddardılar. Düz deyirlər də, bütün ermənilər ki, baxmırlar. Əgər mən Ukraynaya görürəmsə, Yerevan da onu görür, o Fransa da onu görür, erməni sevən xalqlar da onu görür. Oradan deyib, gördünüz, Azərbaycan erməniləri qəddardı, yəni biz biri vuruşuruq ya sən öldürürsən ya mən öldürürəm. Bunlar hamısı zülüm verirlər. Bax budur. Mən yenə deyirəm. Deyirsən ikinci kərəm mənə göz şikayət çatmır. Hamısı sənə gözəl çatır İlham Əliyev. Hamısı gözəl çatır. Bütün şəhidlər, şəhidlər xiyabanda dəfn olunmalıdır. Bu ilan 27-sidir. Mən özümü qatmıram. Artıq ikinci 50 yaşımı da mən keçirdim. Siyasi mühacir kimi küçələrdə, bu günlərdə mənim 51 yaşım olur. Mən sənə qayıdıb, abraşaçıqədim ki, İlham Əliyev, icazə ver. Mən niyə görə bunu deyirəm? 3 gün gəlim atamın anamın qəbirinə deyim. Sonra özüm gəyib, zdavat olam. Nə cəzanı verirsən, ver mənə. Əgər sən Azərbaycanda şəhid analarının fəryadını eşitmədinsə, mən Avropadan, yox, Ukraynadan, götürək Avropadan, Avropada da qədərlər var. Mən müraciət elədim sənə ki, qoy gəlim də 51 yaşında mən kişi küçələrdə olmağım lazımdır.
Gəlim, icazı ver atamın, anamın qəbrini ziyarət eləyim. Sonra mənə içəri qoyarsan. Eşitmədin. Ancaq dalımıza killer göndərə bilərsən. Bəylər əyib olun ki, vurun Maksud Mahmudovu. Bax, İlham Əliyev, siz bularsınız. Nə olar? Mən 51 yaşımı qeyd eləyə bilərəm. Başqa məmləkətdə, küçələrdə, hostellarda, otellərdə, evlərdə, vağzallarda, dərələrdə, təpələrdə. Bilginən ki, Səddam Hüseyin, Qəddafi, Çavuşeski nə apardı ki? Siz də nə aparasınız? Mən cəhənnəm eyib yox. Şəhid analarının problemlərini, şəhid qardaşlarımızı adlarına layiq yerdə dəfn eləyirəm. Sağ olun, izləyicilər.